İtaliyadan rəsmi səfərdən qayıdan Milli Məclisin sədri Sayeba Qafarova orada keçirdiyi görüşlər barədə deputatlara məlumat verib. Spiker Milli Məclisin iclasında dedi ki, səfər zamanı keçirilən görüşlərdə Azərbaycanla İtaliya arasında münasibətlərin strateji əhəmiyyət daşıdığı vurğulanıb. Bütün görüşlərdə vətən müharibəsi barədə İtaliya rəsmilərinə ətraflı məlumat verilib. İtaliyada keçirdiyimiz görüşlərdə münaqişə başa çatdıqdan sonra da Ermənistanın qeyri-konstruktiv mövqe tutduğu Minalanmış ərazilərin xəritələrini təqdim etmədiyi. Müzakirə bitdikdən sonra Qarağaqda saxlanılan terrorçuları hərbi əsirlər kimi təqdim etməyə çalışdığı nəzərə çatdırılmışdır. Hörmətli həmkarlar, İtaliya tərəfinə bu da bildirilirdi ki, hazırda Azərbaycan suveren hüququndan istifadə edərək Ermənistanla sərhədlərin delimitasiyasını həyata keçirir. Lakin Ermənistan bu məsələdə də qeyri-konstruktiv mövqe nümayiş etdirərək yersiz haykırır, saxta məlumatlar yaymaqla dünya ictimaiyyətini aldatmağa çalışır. Bununla əlaqədar bizim tərəfimizdən qeyd edildi ki, Azərbaycan heç bir maneyə baxmayaraq 2020-ci il 10 noyabr tarixli üçtərəfli bəyanatın bütün bəndlərini tam icrasını təmin etmək əzmindədir. Sayiba Qafarova çıxışında Avropa Parlamentinin qəbul etdiyi qətnaməyə də münasibət bildirdi. Bildiyiniz kimi dünən Avropa Parlamentində Ermənistan və Azərbaycan arasında sonuncu müzakirədən sonra Hərbi əsirlər adlı bir qətnamə qabul edilib. Təəssüf olsun ki, qatnama Ermənistanın və erməni lobbisinin yalanları əsasında formalaşmışdır. Bu qatnamədə Azərbaycana qarşı irəli sürülən qərəzli iddialar heç bir reallığı əks etdirmir. 30 il idi ki, torpaqlarımızda Ermənistan işğalı var idi. Lakin Avropa parlamenti buna susdu. 1 milyondan çox qaçqının və məcburi köçkünün taleyinə də səssiz qalırdı. Bu gün isə Erməni təbliğatının təsiri altında Azərbaycana qarşı belə bir sənəd qəbul edilib. Təbii ki, sözü gedən qətpəmə bizim üçün heç bir əhəmiyyət kəsb etmir və demək olar ki, bir kağız parçasıdır. Heç bir hüquqi dəyərləri yoxdur və Avropa İttifaqının Azərbaycana və regiona dair siyasətini əks etdirmir. Səibə Qafanova dedi ki, Azərbaycan Avropa İttifaqı ilə əlaqələri inkişaf etdirməkdə qərarlıdır və Avropa parlamentindəki qərəzli qruplar bu münasibətlərə xələl gətirə bilməyəcək.